Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dövlət Sərhəd Xidmətinin hərbçisinin özünü güllələməsi ilə bağlı cinayət işi başlanılıb. Bu barədə hərbi prokurorluqdan məlumat verilib. Bildirilib ki, xidmətin ən saylı hərbi hissəsinin hərbi qulluqçusu əsgər Nuriyev Kənan Hafizoğlunun odlu silahdan atəş açmaqla özünə xəsarət yetirməsi barədə Şəmkir hərbi prokurorluğuna məlumat daxil olub. Daxil olan məlumat əsasında Şəmkir hərbi prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. İş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb və digər hərəkətlər icra edilib. Fakt üzrə Şəmkir Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 125 özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib. Müvafiq ekspertizalar təyin edilib və təxirəsalınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaq. Azərbaycan gömrükçüləri indiyə qədər rastlaşmadıqları hüquq pozma faktı ilə üzləşiblər. Bakı Baş Gömrük İdarəsinin İpək Yolu gömrük postunda digər malların içərisindən gömrük orqanına bəyan edilməyən, üzərindəki yazılara görə Ermənistan Respublikasının istehsalı olan inşaat malları aşkar edilib. Bu barədə Dövlət Gömrük Komitəsinin Mətbuat və İctimaiyyətlə Əlaqələr İdarəsi məlumat yayıb. Məlumata görə indiyədək ölkə ərazisinə qanunsuz yolla gətirilməsinə cəhd edilən Ermənistan malları adətən qida məhsulları və alkoqol içkilərdən ibarət olub. Bu dəfə aşkara çıxarılan mallar isə inşaat işlərində istifadə edilən silikon məmulatı üçün 24.820 ədəd qab və silikon məmulatı qablarının qablaşdırılması üçün nəzərdə tutulan 1050 ədəd boş karton qutu olub. Bu malların İran İslam Respublikasında fəaliyyət göstərən şirkət tərəfindən Azərbaycan Respublikasında fiziki şəxsin ünvanına göndərildiyi müəyyən edilib. Bəs üzərində erməni dilində yazıları olan bu mallar Azərbaycana nə məqsədlə gətirilib? Faktla bağlı Dövlət Gömrük Komitəsi və Dövlət Təhlükəsizlik Xidməti tərəfindən birgə araşdırma aparılır, deyə məlumatda bildirilib. Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda korrupsiya və rüşvətxorluğa qarşı mübarizə davam edir. Korrupsiyaya bulaşmış heç bir şəxs məsuliyyətdən yaxa qutara bilməz. Bunu açıqlamasında Milli Məclisin deputatı Vüqar İskəndərov bildirib. İskəndərov deyib ki, dövlət başçısı müxtəlif şəxsləri yüksək vəzifəyə təyin edən zaman əsas tövsiyələri xalqa xidmət etmək və korrupsiyaya bulaşmamaları ilə bağlı olur. Onun sözlərinə görə, artıq Azərbaycanda hər kəs korrupsiya və rüşvətxorluq əməli törətmiş heç kimin məsuliyyətdən kənarda qalmayacağına əmindir. Azərbaycanın digər bölgələrində olduğu kimi Naxçıvanda da korrupsiya, dövlət vəsaitinin mənimsənilməsi hallarına qarşı sərt tədbirlər görülür. Burada da hər hansı siyasi çalar, siyasi məna axtarmağa ehtiyac yoxdur. Bu addımlar korrupsiyaya qarşı aparılan mübarizə çərçivəsində atılır, deyə deputat bildirib. O, qeyd edib ki, Naxçıvan gömrüyündə Səfər Mehdiyevdən qalma oturuşmuş korrupsiya sistemi mövcud olub. Küllü miqdarda gömrükdən yayınma halları aşkarlanıb. Hər il Naxçıvana dövlət büdcəsindən 500 milyon manat dotasiya ayrıldığını xatırladan İskəndərov, Naxçıvanın öz gəlirinin isə 180 milyon manat göstərilməsinin reallığı əks etdirmədiyini söyləyib. Artıq məlum olur ki, yalnız gömrükdə 100 milyon manatdan çox mənimsəmə faktı aşkarlanıb. Bu da ümumilikdə yeyinti və mənimsəmənin səviyyəsini təsəvvür etməyə imkan verir. Sui-istifadə və mənimsəmə hallarına yol verənlər sərt cəzalandırılacaq, deyə deputat vurğuluyor. Ətin regionlarda ucuz olması ancaq Bakıda və digər ərazilərdə daha baha olması məsələsinə aydınlıq gətirilib. İqtisadiyyat Nazirliyi yanında Antihinhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin Şöbə Müdiri Elmir Bağırov, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq və Aqrar Siyasət Komitələrinin bugün keçirilən birgə iclasında deputatların suallarını cavablandırarkən bildirib ki, burada iqtisadi amillər var. O, qeyd edib ki, ətin qiymətini sahibkarlar tənzimləməkdə azaddır. Ətin qiymətləri Tarif Şurası tərəfindən tənzimlənmir. Ətin qiymətinin fərqli olmasında iqtisadi amillər var, yəni ətin mənbədən ticarət şəbəkələrinə daşınması və digər xərclər. Lakin biz daxili ticarət haqqında qanun layihəsi hazırlayırıq və bu layihə təchizatçılarla ticarət şəbəkələri arasında münasibətləri tənzimləyəcək və bu da öz növbəsində qiymətlərə müsbət təsir edə bilər, deyə o əlavə edib.
Qərb ölkələri ATƏT-in Minsk qrupunu məhv etdikdən sonra Rusiya Federasiyasının Ermənistanla Azərbaycan arasındakı münasibəti yaxşılaşdırmaq üçün vasitəçilik səyinə müdaxilə etməyə çalışsalar da bu nəticəsiz qalır. Xarici agentliklərə istinadla xəbər verir ki, bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov mətbuat konfransında deyib. Erməni həmkarlarımız bəzən Minsk qrupunun adını çəkəndə biz onlara deyirik ki, bu sual bizə yox, Amerika Birləşmiş Ştatlarına, Fransaya və təbii ki, Azərbaycana ünvanlanmalıdır. Çünki Azərbaycanın iştirakı olmadan hər hansı vasitəçilik səyləri mənasızdır, deyə Lavrov bildirib. Lavrov Praqa bəyanatının mətninə diqqət çəkib. Sənəddə bildirilir ki, delimitasiya prosesi və sülh müqavilələri üçün BMT nizamnaməsinə və 1991-ci il Almata bəyannaməsinə uyğun olaraq tanınan sərhədlər əsas götürülməlidir. Bəyannamədə qeyd olunur ki, bütün ittifaq respublikaları müstəqil dövlətlər birliyini təşkil edir və ittifaq respublikaları arasında mövcud olan sərhədlərin toxunulmazlığını təsdiqləyir. O zaman Dağlıq Qarabağ Muxtar Vilayəti bir mənalı olaraq Azərbaycan SSR-nin tərkibində idi, deyə Lavrov vurğulayıb. Zəngəzur dəhlizinin açılması Türkiyənin Ağrı vilayətinin əhəmiyyətini artıracaq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Ağrı-Hamur-Tutak-Patnos avtomobil yolunun açılış mərasimində çıxışı zamanı deyib. Dövlət başçısı bildirib ki, Türkiyənin Anadolu'dakı mövcudluğunun hər günü riyakar oyunlarla mübarizədə keçib. Azərbaycan torpaqlarının uzun illər işğal altında qalmasının səbəbi də məhz bu cür oyunlardır. Bəzi ölkələrin səssizliyidir. Region ölkələri bu oyunların nöqtəsindən yalnız birgə mübarizə nəticəsində gələ bilər, deyə Ərdoğan bildirib. Həmçinin Zəngəzur dəhlizinin açılmasının Türkiyənin Ağrı vilayətinin əhəmiyyətini artıracağını da söyləyib. Əlbəttə, bunun üçün ölkəmizdə də sabitliyin olması vacibdir. Çünki terror problemi Türkiyənin mövcud resurslarından istifadə etməsinə mani olur, deyə dövlət başçısı vurğulayıb. Rusiya və Ukrayna arasında növbəti dəfə hərbi əsirlərin mübadiləsi baş tutacaq. Bu barədə Qondarma Donetsk Xalq Respublikasının Rusiya tərəfindən təyin edilən rəhbəri Denis Pushilin öz Telegram kanalında bildirib. Pushilin deyib ki, axşam saatlarında hər iki tərəf 50 hərbi əsiri azad edəcək. Rusiya tərəfinə veriləcək əsirlərdən 12-si Qondarma Donetsk Xalq Respublikasının, 8-i isə Lugansk Xalq Respublikasından olan hərbçilərdir. Ermənistanın Kotayk vilayətində yüngül mühərrikli B-55 təyyarəsi qəzaya uğrayıb. Bu barədə ölkənin yerli mətbuatı məlumat yayıb. Ermənistan Fövqəladə Hallar Nazirliyinin yaydığı xəbərə görə hadisə zamanı iki Rusiya vətəndaşı həyatını itirib. Hər iki şəxs təyyarənin pilotları olub. Məlumata görə özəl təyyarə Yerevandan Həştərxana uçurmuş. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə dekabrın 2-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 4-6, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 774 mm civə sütunundan 770 mm civə sütununa enəcək. Nisbi rütubət 55-65% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı gözlənilir. Duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-7, gündüz 7-11 dərəcə isti. Dağlarda gecə 3-7, gündüz 0-3 dərəcə şaxta olacaq. Qeyd edək ki, Azərbaycanda yağışlı hava şəraiti dekabrın 7-sinə dək davam edəcək. Belə ki, dekabrın 3-dən 7-sinə dək fasilələrlə yağış yağacağı gözlənilir. Yarımadanın bəzi ərazilərində intensivləşəcəyi ehtimal var. Rayonlarda dekabrın 3-dən 7-sinə dək hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə yağış, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Çaylarda sululuğun artacağı ehtimal olunur. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.